şəhər dərfə qadınlar deyir. Nöşkilər 8-ci martdan qaçır. Burada nə var hamıya məlumdur ki, xərcə düşür, 50 manatdan qaçır. Bugün mən özümdən tərəvəz gətirməmişəm, onun yerinə gül gətirmişəm. İstəyirəm ki, bu 8 mart qadınlar bayramında qadınların yalnız üzü gülsün. Və mən bura tarixə düşmüş qadınlara qarşı aqressiv reaksiya göstərən İlkin İmanovu çağırıram. 8 mart bayramınız mübarək olsun, əziz xanımlar. Mən bura gəlməmişdən əvvəl 8 mart bayramının banilərindən hesab olunan Klara Zetkindən söhbət elədim. Dedim, ay Klara, bu nədir, kişilərin başına açmışsan, dedi, ay İlkin. Söhbət elədi ördə, qısaca bir tarixçi danışdı mənə. Sən demə Klara Zetkin, Əli bəy, hörmətli tamaşaçılar, yetkinlik yaşına çatmamış 8 mart günü itkin düşüb. Və o vaxtdan qadınlar həmən 8 mart gününü bayram kimi qeyd edirlər. Və mən də 8 mart bayramı münasibəti ilə səhniyə Erkin Erkini dəvət edirəm. Hörmətli xanımlar, hörmətli analar, mən də sizi 8 mart bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Gülü belə ekran içində sizə verə bilməsəm də, buradan belə göstərməklə kifayətləndirəm. Hörmət tamaşaçılar, ümumiyyətlə mənə bir şey çatmır ki, nəyə görə məhz 8 mart günü oğlanlar bir-birlərinə bayram bayraq şüt zarafatları? Mən həmin oğlanlara demək istəyirəm ki, su axar, çıxurun tapar. İndi isə mən bura huzurlarınızda verilişimizin aparıcısı Gülnarə Qulu əyəz istəyirəm. İslam Behrəliyə mi davət edirəm? Hay Gülnarə. Salamamızı xoş gördük, hörmətli tamaşaçılar. Bu 8 mart bayramı münasibəti ilə bütün qadınları ürəkdən təbrik edirəm. Can sağlığı, uzun ömür, inşallah ürəyinizə də arzularınız varsa hamısı həyata geçsin. Bu günlər də mən, təbii ki, siz üçün yox, bizim belişimizin qonağı var, gözəl xanımdır, hələ təqdim eləmirəm onu. Bu günlər onun üçün gəlib, ilkin zəhmət olmasa. Birini götürür. İkisini də qoyuram, ay, sol. İlkinə verdim. Ducav efirdədir, hörmət tamaşaçılar. Və 8 mart günü, əstəğfurullah, 8 mart günü yox, 7-sindən 9-una keçən gecə, qış yuxusuna yatıb qalan kişilərə üzmü tutub demək istəyirəm ki, heç olmasa ilin günün bu günü yatıb qalmayın. Axı 8 mart görsün, səhər tezdən gediniz xanımıza hədiyə alın. Nəysə, bunu qoyaq bir kənara. İndi mən bura elə bir insanı dəvət eləmək istəyirəm. Doğrudan da bizim verilişimizə gəlib. Biz üçün də xoşdur, düzdür? Bəli, bəli. Şoka düşdük. Eşlərdə ki, o xanım bizim verilişimizə gəlib. Şoka düşdük. İlkin ürəyə getmişdi. Elkinin böyrəyə getmişdi. Əlbəyin nəminə getmişdi, onun özünü. Hörmətli tamaşaçılar, bura superstar dəvət eləmək istəyirəm. Superstar. Göydə ayı mat qoyan, günəşi pərt qoyan, sonra olan ikisini özündə birləşdirən Kraliça Aygün Kazımova!
Bravo, olar, bravo, olar. Gülüm hanım. Bravo. Bilmiyorum, biz adamımızı düşdük. Bəli. Bu gün beynəlxalq gülləri qırma günüydü. Bu gün nasibətlə sizdə. Aygün xanım, bu gözəl güllər sizin üçündür. Bilmirəm, düzdür, siz güldən mənim də gözəlsiniz. Mənim üçün mən bilərəm, mən yerəm onları. Özünüz bilər. Bu güllər sizindir, siz güldən də gözəlsiniz. Bunu boğazdan yuxarı demirik, boğazdan aşağı deyirik. O da geri qarnımızdan gəlir səs deyəm. Nə danışıram? Həzm ilə olunur canım heç olmasa. Nə olur? Qarında həzm oluna bilir. Bəli, tək o da quruldamasın. O zaman Aygün xanım, buyurun. Mən həmişə özümü kişilərin əhatəsində özümü çox şampiyona hiss eləmişəm. Düzdür, güzgün də verdi, gül də verdi. Yan vanına gətdim, ayağın suya da qoyum. Sonra. Yaxşı. Aygün xanım, xoş gəlmişsiniz. Bu güllər demədi yaxı, hardandır bu gözəl güllər? Aygün xanım bayaqdan səhvdi başımıza. Nə gözəl, necə qırılan gül salonu. Bax, biləndə ki, Aygün xanım gəlir. Bax, gülləri göndərdi ki. Bax, mən çox gül yolmuşam da. Etiraf edin ki, bu cür rahat yolundan gülünən ilk dəfədir atlaşam. Təşəkkür edirik tər çiçəyim. Bəli, bəli. Tər çiçəyim gül çiçəyimə. Aygün xanım, gülən başqa nəsə yolmuşsun. Şi saçları yolmuşsun. Siz bunun saçını yola bilərsiniz. Kənd həyatı yaşamışsınız. Yox, hə, yaşamışam. Toyuq yolmuşsunuz, qaz toyuq. Yox, yolmamışam, amma toyuq qaz oynatmışam. Yəni, məndə o ürək yoxdur ki. Yoxdur, amma məşq edib indi göstərə bilərsiniz. Bir dənə toyuqumuz var. Ay, istəyir. Aygün xanım, bilmək verişimizə baxmışsınız, baxmamışsınız. Baxmamışam. Yaxşı eləmişsiniz. Əcəbəcə. Baxması verilişdir. Heç baxmayacam da. İnşallah ki, bazar günü verişimiz efirə gedəndə. Bazar günü efirə gedəndə, Aygün xanım. Qoy, belə oturum ki, hamımıza eyni düşündə. ATV kanalına baxarsınız, verilişimizə yox, özünüzə baxarsınız da. Mən ancaq özümə baxıram, etiraf edirəm. Ay, sol, düz edirsiniz. Elə biz sizə baxacaq. Rejissorumuza deyəcəm, sizi montaj eləsin, elə özümə baxın. Nasıl deyirəm? Bizim yox, stol, belə CDD var, montaj yüksək səviyyədədir. Bizim dördümüzün də başına Aygün xanımın müəyyən obrazlarda olan hissələrini qoya bilərsiniz. Hissələr yox, başlar. Hissələr yox, başlar. Bu ilkin çox yaxşı oğlan, post ağzım danışmıyor. Bir dəqiqə, ilkin. Bəli. İslam. Ayz. Erkin. Erkin. Çirkin. Əli bəy. Əli bəy. Əli bəy. Çirkin. Aygün xanım. Bəli. Verilişimiz bax belədir. Müxtəlif mövzuda suallar səslənir. O suallara çalışırıq, düz cavab verək. Düz cavab da verə bilərik, amma düz cavab etsək daha yaxşı olar. Düz cavab formata daha uyğun olar. Yağdırın suallarımızı. Başla. Bu gün birinci yağmaq üçün buludu çağırmaq lazımdır. Bəli, bəli. Bravo. Aygün xanım, yadınızdan çıxıb. Biz bayaqdan gül verdik, nə bilim, mahnı oxuduq. Biz sizi təbrik eləmədik. Doğrudan deyirsiniz. Vay, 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 ayaq da bir... Qalxın ayağa! Aygün xanım, biz sizi bu 8 mart Beynəlxalq Qadınlar münasibəti ilə ürəkdən təbrik edirik. Can sağlığı, uzun ömür, həmişə belə sənətdə belə yuxarıdan aşağı baxmamışsınız, elə baxasınız. Yox, bir dəqiqə deyək, biz 4 nəfər durmuşuq, tək sən niyə danışsın? Mən sizin adınızdan danışdım. Ürəkdəni mən deyim. Boy sırası ilə başlayıb. Təbrici bu desin. Buyur. Mən təzdən başlayıb, yox, təzdən başlayıb. Başlayıb, mən də axırda deyim ki, bu fikirlərdə razıyam. Mən də alqışlayım. Gözəl, mən təbrik eləm. Mən Aygün xanıma bu 8 mart bayramında indikin qədər indikindən daha da yüksək gözəlliyi arzulayıram. Çox sağ olun. Xoşum gəldi bu təbriklər. Və həmşə belə gözəl qalasız Aygün xanım. Bir də mən zəng edəndə telefonumu görsün. Gəldiyində 10 dəfə gəlir. Sən nə deyirsən əlbə? Sən də ilkini fikirlərinə razılaşırsan. Yox, yox, razı deyirəm o şəhəm. Gördüm. Bu fikirləri var. Mən sizə öz arzularınızı arzulayıram. Öz arzularımı özümə. Özümə qaytarsan öz arzularımı. Öz arzularınızı özünüzə arzulayın. Ki onlar həyata keçsin. Onu bilmirəm, bəli, onlar həyata keçsin. Həyata keçsin, lap yaxşı. İndi bizə verişimizə keçin. Diyan bəs. Diyan bəs. Razılaşıram sizinlə. Yox, mən gördüm də axamı danışır İslam. Görəm, mən də bir nəsə. Sonra fəlsəfədən girdi, belə pis damarıma. Mən də fəlsəfə eləyəcəm. Aygün xanım, mən düşünürəm, tək mən yox, mənim kimi çox insanlar düşünür ki, sizin ümumiyyətlə elə nailiyyətləriniz var ki, yəni ondan böyük arzular mən təsəvvür eləyə bilmirəm və sizə təsəvvür eləyə bilməyəcəyim arzuları arz edirəm. Ay, sən bax, məndən qopartdın lan. Olsun. Mən inanırım ki, inşallah 8 mart günü Erkin yaxşı şeylər təsəvvür edir. Əyləşin, çocuklar, əyləşin, bəyəndim təbriklərinizi. Sağ olun. Əfsanə xanımı dəvət eləyək bura. Əfsanə xanım bizim suallarımızı gətirsin. Bəli. Gətirsin. Bir verilişimizin adət ənənəsi var, bir dənə də əfsanəsi var. Bəli. Əfsanə suallar. Bir dənə də mahnısı var onun. Bir əfsanə idi, əfsanə idi. Sənlə bərabər olmaq. Gözlərim yanaqda dönüşüb. Əfsanə xanım. Hədiyanında qalmaq. Bir əfsanə.
sənlə bərabər olmaq. Əhsana xanım, sizi də təbrik edirik. Təşəkkür. Sizə də gözəlliyi arz edirik. Ülfi, məhəbbət. Və bu gülləri. Bu gözəl gülləri. Va, nə oldu? Mənim güllərimi ona verirsiniz. Yox, sizin gülləri yox. Şo, Əhsana xanım, dayı, mən vermirəm. Burada, bu ayı. Üç dənə gül bəs eləyir də, atalar üçdən deyir. Atalar üçdən deyir. Dördün yarısından çərər bir dənə verir. Nəyə baxırsan ki? Çox gözəlsiz. Baxmayabilirim. Sən bunu nəyə baxırsan həmişə? Yəni, nəyirsə, sən gülləri yoxsa təzən qaytarırsan. Ay, yox, amma verim. Bu Aygün xanım gül salonu açacaq. Hə. Çox sağ olun, təşəkkür edirəm. Mən indi Əfsanə xanım, bu gülü sizə verə bilmərəm. Yəni, sizə verim, siz təqdim edirsiniz, Aygün xanım. Bir dəfəlik belə verə bilmərəm, hə? Yax. Bax, mənə verdim, sizə Aygün xanıma verdim də. Əfsanə xanım, buyurun. Təbrik edirəm sizi. Sizə təbrik edirsiniz, Aygün xanım. Aygün xanım, güllər təzən qaytarır mənə. Mən tapam qaytarıram, gəlsin. Hə, suallarımız gəldi. Sənə, bir dəqiqə gözləyəm. Nə deyirsən? Sən bayaq növdə ki, nazirəsən, bir dənə çox üzr istəyirəm, aramızda nə olur, yenə dağılır. Niyə hazır isən ki? İlkin çox diqqətlə baxır, baxır. Bizə niyə baxmaram? Aygün xanım burada olalım. Sən mənzəm, dənə təbrik edeyim burada. Sən kaçdın. İndi bunu aşırdazıyım. Sən ki, mən ola ola qaldırır. Yox, baxmaram. Bunu bərabər aşırdazıyım. Aygız, daha yanağında gül izi var. Elə bilib yazdı Zayna. Heyran heyran, həsrət həsrət, qoy ha baxsın, gözdür Zayna. İndi gözəl göyçək çoxdur, sən kimisi azdır, Zayna, ona görə bax. Kimsi nəyə bax? Zayna. Gel, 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 gel. Payez gəldən məşğul. Çox qəşək. Şehrin adı Dayna. Dayna. Ləhçə ilə, ləhçə ilə. Şehrin adı Dayna'dır. Ha, Dayna'dır. Ləhçədir, ləhçədir. Gözəl, basallarımız burada. Dayna'dır, Dayna'dır. Hayqa xanım, maşallah, elə şeylə gəl, evdə bir şey qaldı. Hər şeyi gətirmişsiniz bura. Ay, bu nədir mən? Aygün xanımın gətirdiyi kondisioneri yandırıldı. Suyum, bu da mənim kofem. Aygün xanım, birinci sualı götürdüm. Alqışlar gəlsin, verilişimizə başlayaq. Bu türlə nə bilməli? Qalsın orada. Qalsın Aygün xanım. Hə, sualımız belədir. 8 mart bayramı necə və harda yaranmışdı? Sizin fikrinizcə. Tut cavab verin. Mənə elə gəlir ki, mən bildiyimə görə 1908-ci ildə elə 8 mart tarixində Amerika Birləşmiş Ştatlarında xanımlar tərəfindən öz hüquqlarını müdafiə etmək üçün bir miting keçirilmişdi. Və həmin gündə məhz elə beynəlxalq xanımlar günü kimi qeyd olunmağa başladı. 8 mart 1908-ci Amerika Birləşmiş Ştatlarında Amerika deyən kimi də stəkanda çaşqası var. Amerika Birləşmiş Ştatlarında. Mən bura etirazımı bildirirəm. Aha, niyə? Heç də elə yaranmayıb o. Necə yaranır? O, başqa cür yaranır. Eramızdan əvvəl, ay, ibtidai icma quruluşu dövründə. Ondan sonra, ondan sonra. Ondan da o tərəf. Ana xaqanlığına... Ondan sonra yəni 11 işləmişəm. Ana xaqanlığına, ata xaqanlığına keçən dövrü qadınların bayramıdır. Amma bəzi kişilərə bu ləzzət eləməyib. Çünki ana gətirirdi, ata yiyirdi axı. Ləzzət eləməyib. İndiki dövrdə də bəzi yerlərdə var. Ana gətirir, ata yiyir. Ana gətirir, ata yiyir. Mənim fikrimcə, 8 mart Qazaxıstanın Anabeyt səhrası deyilən bir yerdə yaranıb. Ya Allah. Səhranın ortalığında bir ailə yaşayırdı, deməli, o vaxtı. Ər arvat qırışıblar, Aygün xanım. Bunlar qırışandan sonra arvat veşmüşün götür, ged anasının evinə. Kişi də səhranın ortasında qal arvatsız. Susuzluq bir tərəfdən, arvatsızlıq bir tərəfdən, bir həftə susuzluq bir tərəfdən. Bunlar bir həftə susuzluğa dözür, arvatsızlığa dözür. Bir ay keçir, o susuzluğa dözür, arvatsızlığa dözə bilmir. Belə proses gedir, bu kişi dözmür, gedir səhrada bir dənə gül qopardır, gedir qaynanası gülə. Deyir, ay, valla, xeyri ola, gülünə niyə gəlmişsən? Kişi də özünü itirmir. Deyir ki, bu xəbərin yoxdur. Bugün Anabeyt səhrasında qadınlar bayramıdır. Anabeyt səhrasında qadınlar bayramıdır. Ona görə qadınıma gül gətirmişəm. Və bu qaynana da ağzı söz saxlamayan adam olub. Bu da gedib ona, buna yayıb, yayıb, yayıb. Və belə əsir bir əsirdən sonra... Hələ o analara ait bir beyt də var. Anacan, qoy öpümüz gözündən var. Beləliklə 8 mart bayramı yaranır. O vaxtı kişilər maaşlarını ayın 10-dan 15-nə kimi alırdılar. Təsadüfən nəsə gəlibsə, nə olubsa, 8-inə elə olub ki, maaşlar tez verilib, 8-i günü. Arvatlar sevdiblər. Bu ilk kişi maaş alıb. Bu gün ayıca 8-i bayram ölüblər. Cavabı səsləndirəm, alqışlar gəlsin. Görək Aygün xanım, düzdür yoxsa yox. Mən uzun buradan oxuyayım. Bəli, bəli. 1908-ci ilin martın 8-də ABŞ-da qadınların bərabərliyi və səs vermək hüquqları naminə miting etdilər. Onlar istədiklərinə nail oldular.
sonradan bu tarix onların bayram gününə çevrilir. Qarşıla yerlə alqışlayın. Bizə də. Yo, mən razıyam. Aydın xan bu qədər qiymət haqqı sad idi. Daxili var. Mən öz sözlərimlə dedim. Mənə əsəbləşdirdim. Mən bəzi fikirləri ixtisara saldım. Gözəl, onu cıra bilərsiniz. Qoyun bura. Heç qon başına. Növbəti suala keçdələr. Alqışlar gəlsin. Aydın xan. Aydın xan, bu pomada da qızdır. Bəli. İstifadə eləmək olar. Əlbəttə. Bugün hər şey olar. Qadınlar günü bizə çox pis təsir elədi. 8 mart günü. Filadelfiyada dünyada ilk dəfə hansı əməliyyat keçirilib? Plastik əməliyyat. Məncə, Aygün xanım, beyin əməliyyatı keçirilib. Çünki 8 mart günü qadınlar o qədər kişilərin beyni yiyiblər ki, onu al, bunu al, onu al, bunu al, onu al, bunu al. Axırda da beynən iki gedib beynin əməliyyat edilir ki, bu nə dərddir mən düşünmüşəm. Və ilk dəfə beyin əməliyyatı keçirilib. Ola bilər. Mən bir feminist kimi. O da ola bilər. Fikirdən razı deyiləm. O da ola bilər. Mən yenə qadınlar tərəfindən. O da olmayan yerdən, buyurun. 8 mart olan kimi kişilərin dalağı sancıb. Bildin necə? Kütləvi şəkildə... Ayır ki, səndən bıraxı. Sən bu küzgəyə baxmağı kimdən öyrəndin? Əli bəy, bəy, mən sizinləyəm. Bir günlük məndən öyrəndin. Adını başqasına qoyacaq, eləmə eləşəm. Kişilərin dalağı sancıb. Dalağı sancıb. Ona görə kütləvi dalaq əməliyyatı keçirir. O əməliyyatın adı nədir? Yox, doğrudan maraqlı dalaqologiya. O elmin adıdır. Kişilərin dalağı sancıb əməliyyat olmaz. Mən bir feminist kimi demək istəyirəm ki, kişi olsam da. Bu bir məsləhət kimidir xanımlara. Həm də ki, məncə belə olub bu hadisə ki, nə əməliyyat olub. Kişilər bildiyiniz kimi ən özəl günləri həmişə yadından çıxardırlar. Qadınlar da həmişə onları pisliklədir, sən necə unuda bildin? Bir gün belə bir kişilərdən biri, adi kişilərdən biri, 8 mart günü yaddan çıxardım. Arvadım buna deyib ki, həyat yoldaşmaya deyib ki, yenə yaddan çıxıb, 8 mart, 8 mart, 8 mart. Nə günüdür 8 mart? Xanımlar günü, necə yaddan çıxıb? Valla, yaddaşı xarab olub. Gəl, getdi, əməliyyat olun. Bıraq, gəl indi yaddaşı əməliyyat edin. Açıb beynini, o kişi ölüb orada, Allah rəhmət etsin. Amma öz zibinlə... Yaxşı, indi cavaba baxaq. Bu da yaxşı oğlan deyə, dostlar, nə bilim. Bakalım cavaba. Baxa, Aygün xanım. Plastik əməliyyat edin. Burun əməliyyatı ya göz əməliyyatı olmayıb. Möhkəm tutum ki, əlimdən almayaq sizi. Filadelfiyada 1952-ci ildə dünyanın ilk süni ürək əməliyyatı keçirilir. Süni ürək, hə? Süni ürək. Başa düşmək olardı, ürəkləri tutuşdur. İlk dəfə. Gözməyib də ürək. Bilinmirəm həkim, bəlkə də qadın ürəkdir. Alqışlarla növbəti sualı səsləndirin. Slavyanların təqviminə əsasən, əgər 8 mart günü quşlar yuvalarını ağacın günəşli tərəfindən qurursa... Bu nəyə işarədir? Slavyanların təqviminə görə, əgər quşlar... Ağacın günəşli tərəfində yuvalarını qururlarsa, bu nəyə işarədir? Onun çox sadə bir cavabı var, çox üzr istəyirəm. Quşlar üşüyürlər, ona görə də isti tərəfdə yuva qurulur. O, necə bilir edir? Əli, yusur. Əli, elə deyiləm. Çox mürəkkəbdə. İçin. Bir dəqiqə, Diyano. Əli bəy, əsəbləşmək. Aygün xanım, siz nə deyə bilərsiniz bu haqda? Əgər isti tərəfdə yuvaların qurularsa, deməli, doğrudan da onlara haradasa soyuqdur və hiss edirlər ki, soyuq yaxınlaşır da, yəqin ona görə. Hə də, üşürlər yaxın. Birazdan üşüməyə başlayacaqlar. Üşünəyin rəmzidir. Azadlıqım. Bəli. Azadlıq tərəfdə də torpaq baxadır. Bunlar gedir günəşli tərəfə. Bu cavab yalan olsa, hep olsa da mənim xoşuma gəldi. Bravo, bu cavab. Bu cavab qəbul olmuşdur. Mənim bir dostum var, Arif Arda, İspas. Bəli. Arif, necəsin, quş. Sən niyə quşla bağlı dostların olur ki? İlilik də, buradan da ilkini, 50 illik gözləm otağına yola saldırır. Bəli, məncə ona görə ki, bu Arif, o quşlar Arif-i işarə edirlər. Arifə də bir işarə bəsdir. Aygün xanım, Allah haqqı yaxşı oğlandır. Güzələcək, valla güzələcək. Baxaq cavaba. Slavyan təqviminə əsasən, bu qarşıda gələn yay fəslinin soyuq keçəcəyindən işarədir. Demək olar ki, mənim. Demək olar, yaxınlaşıb da. 90%. Yo, yo, əla, maşallah. 90,1%. Bəli. Qəşəng. Bu suala görə dostum Arifə böyük təşəkkür edir. Bugün kimi cavab verən Aygün xanım, dostum Arifə necə təşəkkür edir? Növbəti sual səsləndirək, alqışlar gəlsin. Əlbiş, tərəbə. Dünyanın ən varlı qadınları
Sərvətlərini necə əldə etmişdilər? Çox asan yoldan. Ərlərini o qədər deyinə-deyinə çərrədib öldürüblər ki, ərlərinin bütün var dövlətlərini də ələ keçiriblər. Sizcə, Azizəm, dünyanın ən qarrı qadınları. Varlı qadınları. Adətən belə düşünürəm ki, var dövlət insana kimdən qalır? İnsanı qoyaq kənara xanıma. Ya onun atası varlı olub, ya qardaşı, ya həyat yol... Qardaşı yox. Qardaş yox, həyat yolda. Qardaşı da arvadı heç qoyar ki. Qoy, ona görə görəm. Ya atası, ya həyat yoldaşı. Həyat yoldaşını 100% çərrədib öldürüb. Var dövlət var. Amma mən əksin. Bəs atanı? Atanı da anası çərrədib öldürüb də. Ki, var dövlət var. Ötürə yiyə bilər. Mən buna razı deyiləm. Məncə elə kişinin varlanmasının ən böyük səbəb onun həyat yoldaşıdır. Bu, həqiqətən ciddi cavabımdır. Və xanımlar o qədər danışırlar ki, bu kişi də varlanır. Avtomatik olaraq da kişi rəhmətə gedəndə haqq kimidir, yoldaşıdır. Qısa deyəcəm, birinci sual çox mənasız sualdır İslam. Niyə? Redaktor, redaktor. Dünyanın ən varlı qadınları. Bu nə deməkdir? Sən qazma pomadası, sıldırması mən çəkən deyilsən. Üç dəfə öpürsən. Ayrı qalın. Mənə bir nəzərdən qarşı qırmaq mikrofon. Qəşək, dünyanın ən varlı qadınları, öz sərvətlərini necə əldə edirlər? Dünyanın ən varlı qadınları sərvət əldə eləməyi neyini ki, onası da varlıdır da, sual səhvdir. Kasıb qadın sərvəti necə əldə edir, deyəcəm indi. Mən bunu deyəcəm. Dinə. Qeyd eləyəcəm buna. Elə. Necə olub? Elə. O qadın, qəssab olub. Dəli sənsən, qəssab ola bilməz, qəssabə. Ooo, bunun dırıq da olur. Şişi mi qadın olub, bu ət satıb, çaydan üçün. Sərvət qazanıb, kəsib satıb. Fermer olub. Bala, xeyr, sən fəlsəfədən girdinsən. Xeyr ola bilməz, dünyanın ən varlı qadınları sərvətlərini necə əldə ediblər? Dünyanın 7 dənə varlı qadını olub. Onların yetisində ərinin adı sərvət olur. Onlar öz sərvətlərini, öz var dövlətlərlə əldə ediblər. Məsələn. Bizim arda da qonağı qıdıqlayan aparatımız. Gül xanım, siz nə deyirsiniz? Bu dünyanın ən varlı qadınları. Təkrar biliyin anasıdır. Ona görə mən bir daha öz fikrimi, yəni logikaya... Məntiq uyğunlar. Məntiq deyil deməyəm. Logika vaxtdır, tam başa düşmür. Xanımlara sərvət ya çox zəngin... Həyat yoldaşından, ya da ki, təbii ki, atasından. Atasından qalın. Fağır atasından. Gəlin xanımlarla əlaqə saxlayın. Gəlin o xanımların atasından əlaqə saxlayın. Alo! Hansı xanım atası? Rəhdə bunu hər dəfə də, deməliyəm. Bu hər dəfə deməliyəm. Ayfə xanım, iki dəqiqə çıxar, bütüləyim, gətirim. Sualın cavabını səsləndirir. Dünyanın ən varlı qadınlarına sərvətləri ya atalarından... Ya da ərlərindən qalır. Ya da... Ya da qalıb. Bir sən haradan birəm, canım. Çünki nə atamdan qalıb, nə ərimdən qalıb. Bravo! Növbəti suala keçid alan alqışlar gəlsin. Aha, sualımız nədir? Sualımız monitordan səslənəcək. Aygün xanım, zəhmət olmasa, fikrimizi yönədək bu monitora. Monitordan bizə sual səslənəcək. 1960-cı illərə qədər Sovet hökumətində qadınlara 8 martda Nə vermək adət deyildir? Mən nənə sualım. Mən qadınlara nə vermək kişilərdən deyə bilmərəm, amma kişilərə qadınlar o vaxtı hədiyə vermirdilər. Çünki o kişilərin bayramı deyildi, qadınların bayramı. Kişilər qadınlara hədiyə verir. Məncə 8 mart günü Sovet dövründə 60-cı illə. İslam, məncə sən dövrünü də. İslam, mənim ağlına bir şey gəldi. Bunu indiki dövrə demirəm, Aygün xanım. İndiki qadınlara demirəm, çünki çox sərt bir şey deyəcəm. 60-cı illərin qadınlarına nə vermək qadağa idi? 8 martda. Qayda yaşayıram yəni. Qayda yaşayıram. 8 martda. Nə idi? Üz vermək. Sən düzənimədir. Üz vermək. Qadınlara 8 martda üz vermək qadağa idi. Çünki onlar astar istəyirdi. Sovet dövründə də astar üzdən baha idi. Qəşər, qəşər. Əşdən xandan gəlsin. Buradan nə vermək qadağa idi? Çox maraqlıdır. Məncə də gül vermək. Trava vermək qadağan idi. Ola bilər? Yox. Sürücülük vəsiz. Məncə 8 martda qadınlara mobil telefon vermək qadağan idi. Çünki o dövrdə mobil telefon yox idi. Onda heç bilmirlər mobil telefon nədir. Hədə, onu vermək qadağan idi. Yox, adət deyil. Bilmirlər o nə olan şeydir. Hədə, bilmirdi, nə vermək? Nə vermək qadağan idi? Söz vermək. Aa, doğru. Söz vermək qadağan idi ki, mən sənə buna alacam. Almırdılar ki.
Söz verin. Özü rastları. Rastları. Rumba söhbətdir. Onu götürün, halallığını verin. Bak, riyalar çok... Montaj edin o Aygürxan Muradını. Aygürxan bir de təşkil. Təzdən çəkin onu Aygürxan desə. Məncə söz verməyim, çünki belə inandırıcı gəlir. Söz vermək qadağanıyım. Maraqlı cavabdır. Erkin, sən nə demək istəyirsən? Nə maraqsız oğlan ama. Erkin, ərəb dilini öyrənmək istəyir. Ərəb nə? Yəni, ol əl-hədiyyə, ol əl-müşici illərə, əl-xanim hədiyyə, ol əvvəzə, ol məzə. Özür bilin ki, o əl-müzə nə edir? Əli bəy, mən də inanmıram. Ülmər ola! Molana! Bələ bə! Bu olsun. Cavaba baxaq. Cavaba baxaq. Baxaq görək, monitordan xanım səsləndirsin cavabı görək nədir? Söz vermək qadağandır. 1960-cı illərə qədər Sovet hökumətində qadınlara 8 martda gül vermək adət deyildi. Hoppala. Gül vermək adət deyildi. Abisin ya. Yığışdırın bu gülləri. Sovet dövrünə qayıdıraq. Növbəti suallarım bura gəlməsi üçün yenə də verilişimizin canlı əfsanəsi olan Əfsanə xanımı studiyaya dəvət edirik. Növbəti sualları gətirsin. Biz o sualları səsləndirək. Aygün xanım da düz cavab versin. Necə dedin? Bəli. Şampiyonlar. Bir əfsanə idi, gəlir. Mən burada bu boyunu sözləyirəm, Aygün xanım. Mən də sənə bəyətəm. Ay, Əfsanə xanım. Salam, siz olar yerim. Hoş gəlmişsin. Mahnısı nə oldu bəs Əfsanə xanım? Çox sağ olun, Əfsanə xanım. Mahnısı gətirdi, yoxsa? Əfsanə xanım, siz dəmişsiniz, arasında peynir gətirmədik. Zərbət edirəm. Gələn dənə gətirələr. Bayram mübarək. Elə bilirsən, qaynanabız mübarək edir. Nə danışsan sən, qaynanabız mübarək edir. Alqışlarla növbəti suala keçid alaq. Bu sualı səsləndirək görək nə sualdır? Bu deyəsən şəkil olmalıdır, monitorda olacaq bu şəkil. Monitorda. Bu şlyapalı kişi kimdir? Və burada nə edir? Çimərlikdir də bu, hə? Təəccüblənirik. Bu kişi çimərlikdə nə edir? Özü başında şirafa, özü belə geyində. Erkin cavabı yoxdur, getdi. Sizin sahəbinizdə. Əlində santimetr. Bəlkə bu kişi dəniz qırağında bir özünə dərzi yer açıb. Yox, bu biz nədir? Mən tapdım. Bu xanım kəsib ailədəndir. Görüntünü görürəm. Paltarın çitdən zatdan görürəm. O vaxtın dəbidir. Kəsibdir bu. Bu kəsibdir. Bu... Ailəni müflis eləyib, əlinə nə keçdi, xəcləyib, eləyib, bildin necə? Bunu şikayət eləyiblər. Bu da qaçıb dənizə. Bu da özünü idarə etmə komitəsinin sədridir. Baba, bu kişi ölçən. Bu kişi gəlib bu qadından ölçü götürməyə ki, ayağımı yorğanıva görə uzatda. Yorğan da dizinə qədərdir. Bəli, yorğan da dizinə qədərdir. Tələbəyə görə də yorğan bu qədərdir. Mən çox özür istəyirəm, mənim bir cavabım var. Bu kişi həmin dönəmin, o vaxtın, canlı maşinkası olub. Əfsanəsi. Yox, maşinkası. O vaxt belə əyəqdən tükallam, əyəqdən tükallam 5 malat. Belə gəlib, xanımları belə əyəqdən. Kütlə bir bu kişi konkret gəzir. İlhamını ölçür ki, dizə qədər nə qədər çatmır material. Çünki mənə də hərdən deyirlər ki, Ayvana, sənlə bir heçlə qeyməm, deyirəm, bu qədər çatdır da material, ona görə. Bu qədər material var. Cavab belədir, 1920-ci ildə Avropada çimərlikdə qadınların ətəklərinin çox qısa olub olmadığını ölçərək yoxlayırdılar. Gördünüz, şəhələm. Bu şlyapalı kişi dövlət müfəttişidir. Yoxlamağa gəlir. Mən nə dedim, dedim? Nə? Bizim şov biznesə beləsi gəlməsin. Gəlsəm olar, gəlsəm olar. Dövlət müfəttişidir. Birinci məni tutacaqlar. Nəyə tuturlar? Bizi cərməliyə bilərlər. Növbəti suala keçid alaq, alqışlar gəlsin. Qadınlar ömürlərinin bir ilini nə haqda fikirləşərək keçirirlər? Nəyə baxırsınız hamur? Qadınsınız. Niyə deyirəm ki? Nə haqda fikirləşirsiniz? Bir ilini. Bəli, bir ilini ancaq onu fikirləşirlər. Məsələn, 70 il yaşayırlarsa onun bir ilini nə fikirləşirlər? Bir ilini ancaq o haqda fikirləşirlər. Gün, saat, saat birləşir, o qədər olur. Aycuq xanım, siz ən azı nə haqda fikirləşirsiniz? Ən azı nə haqda fikirləşirəm mən, ay Allah. Pisliyi haqqında. Necə pisliyə eləyəsiniz? Ən az olan. Qadınlar ömrünün bir ilini. Acıq, inanmıram, siz pisliyə eləyəsiniz. Elə ona görə ən az o vaxtda fikirləşməyəm. Amma fikirləşirsiniz də, fikirləşməyəm. Yox, yəni ən az o vaqtda fikirləşməyəm. Yəni eləyə bilərəm, yoxsa yox. İndi Aygül xanım, son qərar nədir? Valla, mən çaşdım qaldım bu sualda. Doğrudan maraqlı deyə, bir ilini nə vaxtda fikirləşməyəm. Ancaq bir ilini, ömürlərinin bir ilini. Nəsə bir şey. Məncə ömürlərim kimi sizdən qadınlara aid olan. Mən tapdım. Məncə ömürlərin bir ilini fikirləşmirlər.
Fikirləşmə də, mən bilirim. O hər saniyəsini fikirləşdir. Hər dəqiqəsini, hər sekundunu. Hətta mümkün olmayan saniyəsini belə fikirləşdir. Bəcə o qədər çox danışırlar. Hətta mən görmüşəm ki, xanımlar var məsələn. Toya paltar axtarır, necə axtarır? Bu. Hər saniyə. Yəni bir qoymur ki, əlində qalsın bir 20 saniyə baxsın. Bu yox, bu yox, bu. Salla, and içirəm bayaqda, siz inanmırsınız. Mən özüm deyirəm, gör alın. Ay, Acun xan, xeyriyə konsert edəsəz, bilin də Erkin üçün eləyəsiniz. O müalicəsi üçün. Xanım çabını səsləndirək, alqışlar gəlsin. Doğru bütün qadınlar ömürlərinin bir ilini nə sərf edirlər, nə fikirləşirlər? Qadınlar ömürlərinin bir ilini haqda fikirləşirlər, ömürlərinin bir ilini nə geyinəcəklər haqda fikirləşirlər? Niyə o çox azdır? Biri. Bu yalandır. Gündə, yox, Acun xanım, gündə neçədə nə qədər fikirləşirsiniz? Mən bütün gün. Alqışlar gəlsin. Növbəti suala keçid alaq. Çox maraqlıdır. Antik Roma dövründə qadınlar qladiator tərindən nə kimi istifadə edirdilər? Uşaqlar, mən bunu bilirəm, ucuz dəhşət. Doğrudan? Dəhşət bir cavabdır bu uşaqlar, dəhşət. Qladiator təri yalan. Nə? O, neyini bilər ki? Nə oldu ki? Maraqlı gəldi. Bir dənə mənim kokla. Kok. Qladiator. Acun xanım, mən sizə deyim, bax o knopkanı bas. Sən də məni kokla şimdi. Sənə çatır. Bu qladiator təridir uşaqlar. Əti. Doğrudan. Xanımlar, qladiator tərindən ətir kimi, qoxu kimi istifadə edirlər. O da boşanmaq çox çətin idi. Bəli. Sən o dövrü bilən bir insansan. Acun xan, pomada bizi təzə. Acun, sən danışma. İslam, qulaq as. Mən deyirəm, deyirəm ki, o vaxtı. Sən mən deyir, sonra mən ikinə deyərəm, ikinə tamaşaçılara deyər. Yaxşı. Sən danış, sən danış. Hə. O dövrdə boşanmaq çox çətin idi. Çətin idi. Qadınlar ərlərindən boşanmaq üçün. Özlərinə vururdular qladiatorun tərindən. Boşanırdılar ərindən. Gözəl. Hətta gözəl. Gəlin evə. Yox, məna var ya bunda. Gəlin evə. Ay, sağ ol. Yenir, belə gör, ondan kişi gəlir. Biraz bu nədir? Antik Roma dövründə. Aha. Deməli, orada kişilərin çoxunun adı qladi olub. Qıpaq rus sözünə tərcümədə qladi, demək. Bəli, bəli. Qladi. Gözəl, bəyəl, gözəl. Mən deyəmə gəlsin. Qladi olub. Deməli, bu qladilərdə belə-belə cüvəllağı işlər olub. Bildin necə? Bunların arvadları gedirmişdə cazıqanın yanına ki. Cazıqarın. Hə, bizim babı qladi bir yerdə diyanmır. Bunu neyini yək? O da deyib ki, ay qız, ay qız, bu qladi dəhşət. Ay qız, ay qız, bunu nə deyir? Yox, indi Romanın tərcümədə belədir, düzdür. Romanın tərcümədə belədir. Ay qız deyir, o qladidən bir şey yatır, ondan bir şey yatır. Bu da gəlb görəcək, qladi yatır. Qladi yatır. Qladi yatır. Qladiator. Hədi əməl eləmək üçün deyib bir şey gəl, küt qopar. Qladi gəl gör ki, yatır. Oldu qladiator, hələ? Tər basıb bunu tərliyib, tərdən bir içindik. Aparıb cavdigara, o da lang, lang, lang. Lang, lang, lang. Döküb üstünə dadan, bu da xoşbəxt olur. Siz isə qladiatorun tərindən istifadə edin. Dəhşət. Yəqin ki, onların hərəsi bir xüsus adı var imiş. Məsələn, Maximus. Mənə baxdın, hazırlıq olur. Az Maximus təri. Wow! Dünənki döyüşün qalibi. Az özü belə elədi, atı belə verdi mənə. Yaxşı, sualın cavabına baxaq. Heç əziyyət çəkməyə, mən deyən cavabdım. Antik Roma dövründə qadınlar qladiatorun tərindən vurub boşanırdılar ərindən. Alal deyilmə. Alal deyilmə. Yaxşı, antik Roma dövründə qadınlar qladiatorun tərindən ətir kimi istifadə. Acun xan, bu günü cavaba, neçə sualın cavabına düşdü cavabı. Halal olsun, nə bilim, valla. Oradan bilirdiniz Aygün xanım, bunu kimsə deyirsə. Deməmisiniz, kişi kimi deməmisiniz. Mən bilirəm ki, Növbəti suala keçid alaq. Osmanlı dövründə xanımlara niyə ən çox güzgü hədiyə verilirdi? Acun xan, bunun siz cavabını bilməsəz. Osmanlı dövrü, Sultan Süleyman. Şuala, bu nə sualdır, bakıyorum. Bana nə hədiyə verəcəksin? Qadınlara niyə görə güzgü hədiyə? O nə sualdır? Kişilər qadınlara niyə güzgü hədiyə verirdilər, Akun xanım? Niyə güzgü hədiyə verirlər, sizcə? Bəli. İndi mənə bu, sizcə. Niyə? Şuala, özünə baxsın. Sevgilisi üçün hazırlaşsın. Güzgü verir. Nə cavabı? Formada olsun. Hər zaman özünü kontrol etsin. Sport formada olsun, yoxsa? Mənə elə gəlir ki, Osmanlı dövründə
Niyə görə qadına güzgü verirlər, Aygün xanım? Diqqətlə qulaq asın, biləcəksiniz. O vaxtı hansısa bir qızı istəyən oğlan xoşu gəlirdi onunla. Gedir o qızın qapısına, atası açır qapını, deyir ki, görsün, elçi gəlmişəm, məsələn, qızı istəyirəm. O deyir, sən mənim qızıma baxa biləcəksən. Deyir, bəli, baxacam. And içir, qızı verirlər buna. Bir neçə gün keçir, müharibə olur, kişi gedir. Qız deyir ki, getmə, qurban olum, deyir, döyüşməliyəm, dostmalı dövrü, müharibə, dangdum. Deyir, yo, getməliyəm, bəs ya, mənim atama söz vermişdin ki, mənə baxacaqsan. Bu da ona güzgü verir ki, hələlik sən özün özünə bax. Mən müharibədən qayıdaram. Sən əli baxaram, laf lazım olsa, atı ona baxaram. Belə. Güzgüyə baxanda atasını görür. Ey, Aygün xanım. Siz bu kişi pomada bunu. Osmanlı, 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 Osmanlı qadınları. Özlərinə çox razı oldular. Ay, biz belə gözəliyik, ben çox güzəliyim, ben dünya güzəliyim, Osmanlı kraliçisiyim falan demiş. Ben öyleyim, öyleyim demiş. Adam da güzgün abi demiş, al bak sen nesin ya? Nesin lan? Ben zeyl olub yani. Zeyləyiz, böyləyiz, o da demiş ki, al nesin sen? Xeyr, məncə... Məncə Osmanlı qadınları bir... Aa, mən dediyim realdır, buyur. Məncə Osmanlı dövründə kişilər qadınları qırmaq üçün onlara güzgü verirdilər ki, qoy güzgü qırılsın, bu da qırılsın. Necə edim, qısa konkret, Aygün xanım. Yormadım. Yormadım. Beni yavaş da sindirmədim. Fikirləşməyə imkan vermədim, yoxsa bu nə dediyi, nə danışıyor. Alqışlarla sualın cavabını səsləndirək. Görəsən, sualın cavabı nədir? Osmanlı dövründə xanıma verilən güzgü bunu ifadə edirdi. Sənə hədiyə edə biləcək, səndən gözəl bir şey tapa bilmədi. Sənə hədiyə edə biləcək, səndən gözəl bir şey tapa bilmədi. Kimdir ya, söhbətə bax ya. Aygün xanım, indi bizim verişimizin sonunda nə olur? Nə olur? Bak, 4 nəfər oturmuşuq burada. Siz xanımsız da kənarda. Bizim aramızda bu suallara az da olsa kim duzsuz cavab verdi? Onu seçirsiniz, ona duz verirlər. Gitər baxır sənə belə. Yox, baxıram ki, necə gözəl qalmışsınız. Gözlərində yoxdur. Gözlərində belə, kimi seçdiniz? Mən indiyənəcə sizin kimi gözəl bir xanım. Aaa, yaxşı da, yaxşı da. Hərəvizin öz duzu var idi. Biri dağ duzuydu, biri Naxçıvan duzuydu, biri... Mən indim Naxçıvan. Mas hazır, mən mas hazır. Orada çıxırdı, orada. Bakı tərəf. Aha. Nəfkilək, Aygün xanım. Birimizin sözsüz, bu çox prinsipial bir şeydir. Doğrudan. Həqiqi. Həqiqətən. Aygün xanım, adımızı belə çəkmirsiniz. Yox. Demək istəmirsiniz. Yox. Üstə püşk ataq. Adımızı yazaq, çıxarırız. Dəbəy. Deyirsiniz ki, püşk ataq. Püşk ataq. Gətirsinlər. Əfsanə xanım, zəhmət olmasa orada vərəqdə adlarımızı yazın. 4 dənə vərəq gətirin. Adımız yazılmış halda. Gətir, ay Əfsanə xanım. Bağışlayı, sənə əziyyət edirəm. Qosə... Mən belə şeydə bəxtim gətirmir, heç bu. Mən bəxtim gətirmir. Bir mənə onları. Yant, deyir Aygün xanım. Hara tursun, atın stolun qabağa. Bir yana çocuğa baxmır, əli bəyəm. Atın sonra nə yiyəcəm? Ha, yaxşı. Yox, bax, elə mən bu dəqiqə bunun içindən birini götürəcəm. Həmən adam da dursuzdur. Yaxşı. O adamdan istəmədən dursuz çıxır. Yaxşı. Həmən adama da Aygün xanımın sürprizi olacaq. Doğrudan. Ha, siz sürpriz eləyəcək. Yaxşı, maç eləyəcəm. Yaxşı. Dur. Ay, çıxacaq. Ondan böyük. Onda mənim adım çıxsan. Sakit. Hansını götürəsiniz? Sakit. Aygün xanım, bir dəfə baxarsınız, zəhmət olun. Gör, mənim maşını hava qalacaq. Bir saniyə. Gözümün rəngini dəyişdir. Mən bəyəm nəyəm, ay, Aygün xanım. Mən tərəfə düşən onu götürürəm. Fonda gedirik. Hörmətli xanımlar və cənablar, az sonra Aygün Kazımova, Respublikanın xalq artisti kimin adını duzsuz çıxardacaq? Belə şey yoxdur da həyatda. Saxlasan bunu yadda. Belə şey yoxdur. Yuxani kainatda. Əlim bəl. Vay, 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 deyəsən bəşər deyil bu. Bir tərəfdən yaxşı oldu, niyə? Çünki bax, dedim ki, ən xoşuma gələn duzlu cavab Əli bəy idi. Gördünüz? Ay Allah, indi birdən Əli bəy çıxar. Zamanı belədir, istedat var, şans yoxdur. Əli bəy dedi, ikindir. Məzələrsən. İki. Ofis adamsan. Qalxırıq ayağa, Əli bəyi dəvət edirik mərkəzə, Aygün xanım. Yox. Doğrudan. Buyurun, Aygün xanım. Aha, çox sağ olun. Əfsanə xanım. Duzsuz şəxs. Zəhmət olmasa. Duzsuz. Yine olacak. Duzsuz Əli bəy. Əfsanə xanım buyursun, zəhmət olmasa gətirsin bizim duzumuzu. Duzsuz zəhmət deyil, əzizlər. Heç də duzsuz deyil. Duzlu duzsuz.
Burası belə alındı. Biz Əli bəyə bu duzu veririk. Duzu veririk. Aha, işte o. Sonra bunu yeyir. Biz bunu veririk. Vay, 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 vay. Yaşlı tuz dağılmadı, dava çözəydi. Bunu da veririk. Və Aygün xanımın da sürpriz hədiyəsi. Sürpriz hədiyəm, yəm deyil. Başındasındır. Bu qəşən görsənsin, heç onu. Gizlə doldursunuz. Bunu da bilmək üçün. Gözəl. Maç eləməliyəm onu. Bəli, bəli. Əli bəy, icazə versən Aygün xanım sənin. Bax, bax, düz o, duzsuzdur, çünki bal kimidir. Nə gözəl şeydir, duzsuzdur. Gəşək, hörmətdə başaslar, bu da duz cavabın sonu. Bütün qadınları 8 Mart bayramı münasibətilə ürəkdən təbrik edirik. Sizə can sağlığı, uzun ömür, belə ürəyinizdə nə var, hamısı həyata keçsin inşallah. Və qeyimlərimizə görə, bax bu cür bizi qeyindirməyinə görə, Binə Ticarət Mərkəzində geriləşən Bacı mağazasına təşəkkürümüzü bildirik, xüsusən də Ruslan bəyə. Və qonağımız da Şamplena, gözəl xanım Aygün xanım Kazımova. Respublikanın xalq artisti. Təşəkkürlər canlar. Üzümüz həmişə gülsün. Aygün xanım, bir ifa gəlsin, oynayaq biz də. Oynamalıyım. Oynamalıyım. Sən hardan gəldi, çevrildi həyatı altı üstünə Ruhumu yerindən oynadan ətrin Qəlbimi yandırdı, durdu qəstinə Dəyişdi ömrümün ağqara Fəsli açıldı sabahlar Kibriklərində Eşkimin dəyəri duyğumun əsli Oyandı yatdığı dərinliklərdə Özüm yox dünya malında Bircə zərrə istəyən Yalnız sənə vurğun ürək Ancaq sənə xəstəyəm Dərmanımı əllərində yorulmadan Çarəm səni sevmək deyə Ancaq sənə xəstəyəm Gözüm yox dünya malında Bircə zərrə istəyəm Yalnız sənə vurğun ürək Ancaq sənə xəstəyəm Dərmanımı əllərində Yorulmadan gözləyəm Çarəm səni sevmək deyə Ancaq sənə Çevrildi həyatın altı üstünə Ruhumu yerindən oynadan ətrin Qəlbimi yandırdı, durdu qəstinə Dəyişdi ömrümün ağqara Fəsli açıldı sabahlar kibriklərində Eşkimin dəyəri duyğumun əsli Oyandı yatdığı dərinliklərdə Özüm yox dünya malında Bircə zərrə istəyən Yalnız sənə vurğun ürək Ancaq sənə xəstəyəm Dərmanımı əllərində Yorulmadan gözləyəm Çarəm səni sevmək deyəm